sujetimizin qəhrəmanı Lənkəran şəhərinin Parakənd kəndində yaşayan Kəmalə Mirzəyeva maraqlı əl işləri düzəldir. Ali təhsilini başa vurduqdan sonra bu sahəyə diqqət ayıran gənc qızın xüsusi bacarıq və istedadı onu sənət aləminə daha da yaxınlaşdırıb. Kağız və istifadəsiz kiçik əşyalardan, muncuqlardan, boyunbağlar, eləcə də kiçik ölçülü dekorativ ev əşyaları hazırlayan xanımın əl işləri ilə gəlin yaxından tanış olaq. Kəmalə Mirzəyeva bu işi hələ kiçik yaşlarından həvəs göstərib. Hazırladığı əl işlərinin hamının xoşuna gəlməsindən ruhlanan qəhrəmanımız bu sahəyə daha ciddi yanaşmağa qərar verib. O deyir ki, boş vaxt tapan kimi istifadəyə yararsız əşyalardan, qəzet, kağız tullantılarından, məftildən, dondurma çubuqlarından, plastik qablardan müxtəlif əşyalar hazırlayır. Bu məşğuliyyətin insanda böyük həvəs, səbir və ən əsası yaradıcılıq tələb etdiyini qeyd edən qəhrəmanımız işini o qədər sevir ki, onun üçün vaxtın, yerin, belə ovqatın önəmi yoxdur. İstər şən vaxtıma düşsün, istər məsələn duyğusal vaxtıma düşsün. Bunun bir fərqi yoxdur. Həmin vaxtda ola bilər ki, mən saatlarla oturub bir muncuqla işləyə bilərəm. Amma bir anda elə istəyirəm ki, mən qəzetlərlə oturub daha fərqli bir şey düzəldə bilərəm və ya toxunmaqla bağlı. Əvvəllər bəzək əşyalarını hazırlamaq onun çox vaxtını alırdı. Lakin sonradan işinin bilicisi olmaqla yanaşı çevikliyə də alışıb. İndi artıq qısa zaman ərzində müxtəlif əl işlərini ərsəyə gətirə bilir. İlk dəfə işləyəndə bu əl işimdir. Bu, belə bir etapdır, 3 dəfədən gedir. Əl işlərim içində də öz ideyalarım daha çoxdur. Elə bizim üçün də öz məharətini göstərən bacarıqlı gənc qısa zaman aralığında muncuqlardan boyunbağı hazırladı. Kəmalənin hazırladığı boyunbağ içərisində, bax, əlimdə gördüyünüz bu boyunbağı daha dəyərlidir. Çünki bu boyunbağı 3 gün vaxt sərf etsə də, bu boyunbağın üzərində müxtəlif kristal daşlarından istifadə olunmuşdur. Bacarıqlı gənc artıq bu sahədə gəlir də əldə edir. Gələcəkdə ateliyasının olmasını və fərdi sərgisinin keçirilməsini arzulayan Kəmalənin hazırda əl işlərinin sayı 200-ü keçib. Nurani Əliyeva, Şahin Mirzəyev, Lənkəran.